Dadlı təamların tək ünvanı Nuş olsun da, şef aşpazdan bilmədiklərinizi öyrənəcəksiniz. Ağa Kərim ustanın sizə deyəcəkləri, Səma xanımın sizə hədiyyəsi var. Ən ləziz, ən dadlı, ən duzlu və ən peşəkar mətbəx verilişi olan Nuş olsun kimi hər kəsə Nuş olsun deyirik. Hədiyyələrlə bol olan əyləncə dolu Nuş olsunu qaçırmayın. Birazdan Nuş olsun da. Hə, belə bir söz var, deyirlər ki, yaxşı əsərlər kimi yaxşı xarakterli insanlar da sonradan tanınar. Çünki elə yaxşı xarakterləri, yaxşı əsərləri də oxuduqca görürsən. O cümlədən də elə xarakterlər də ilk tanışlıqdan yox, sonradan tanınar. Bugün müəyyən səbəblərdən, Akərim usta üzrlü səbəblərdən iştirak edə bilmir verilişimizdə. Ona görə də mən məcburam deməyə ki, tək deməyə ki, teleməkanın ən baxımlı, ən keyfiyyətli, ən ləziz, ən dadlı, duzlu və təbii ki, ən peşəkar mətbəx verilişi olan Nuş olsun efirdədir. Odur ki, hər vaxtınız xeyir olsun, gününüz uğurlu olsun. Nə burada, nə orada Ağa Kərim yoxdur, amma qəlbi bizimlə birlikdədir və əminəm ki, siz də bir neçə günlük də olsa onun üçün darxacaqsınız və gələndə onun suallarını hazırlayacaq yeməklər üçün biraz bəlkə də özləmək daha yaxşıdır, hə? Necə düşünürsünüz? Hər vaxtınız xeyir olsun. Xoş gəlmiş Səlmə xan. Necə fikirləşsiniz? Zadən bəzən yoxluğu insanlara yaxşı təsir edir, hə? Qədrini bilirlər, onda qiymətini bilirlər, daha da qiymətləndirir. İşə itirdikdən sonra daha da qədrini çox bilirlər. Hətta buna görə də psixologlar deyirlər ki, ailəli olan insanlar ildə bir dəfə həyat yoldaşları, ər və arvad gələk ayrı-ayrılıqda istirahat eləsinlər ki, bir 10 gün bir-birlərindən ayrı qalsınlar ki, necə deyərlər, məhəbbətlər daha da güclənsin, bir-birini daha da qiymətləndirsin. Bəli, bu doğrudan da sübut olunmuş bir, belə deyək də, bir şeydir. İndi 2-3 günlük Akərimusta üçün darıxın, onun qədrini biraz da bilin, dəyərləndirin. Gəlsin. Həlmə xanım, necəsiz? Sağ olun, yaxşı olasın. Hardan gəlmişsiniz? Biz xanədan etno restoranından. Bugün pişirəcəyimiz yeməklərdən. Xanədan etno restoranından bizə tez-tez gələn var idi. Xəzərin atası. Daha adını çəkməyəcəm. Xəzərin atası. Xəzərlə tanınsın, qoy. Bugün siz gəlmişsiniz. Bəli. Əslində, denən ki, xoşabları görəndə sən bilməliydin ki, biz hardan gəlirik, Səma xanım. Çox mükəmməl xoşablar var. Xoşab davam edir orada, yeni xoşablar. Bunları siz hazırlamışsınız. Nə xoşablarıdır bunlar? Biri reyhandır, biri də limon. Reyhan? Mən baxdım, dedim yəqin çiyələkdir. Onu yaxından göstərə bilirik, uşaqlar. Biri reyhan imiş, biri də limon. Bu reyhandır. Qoy, mən bunu göstərim. Bəh, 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 rəngə baxıq, çiyələk rəngindədir. Bunun rəngi necə belə əldə etmişik? Limonla, albalıya da oxşuyur. Normalda, yəni, limonu içinə əlavə eləyən, daxı mən bildiyim qədərlə... Limon duzu. Limon duzu əlavə eləyəm siz. Limon duzu əlavə eləyəm. Burada hazırlamayacaqsınız bunu? Yox. Olmadı ki. Olmadı ki. Gələ, bunu burada hazırlayardıq doğrudan. Çünki normalda xanımlar hazırlayanda o biraz bənövşə rəngə çalır. Bənövşə rəngində olur. Ondan sonra ona limon duzu əlavə eləyəndən sonra bu rəng alınır. Tamamilə qırmızı alınır. Amma qədər var. Amma yəqin ki, qədər. Yəqin ki, o qədərləri siz bizə söyləyəcəksiniz. Olar. İnşallah, inşallah. Amma gizlətmədən xayiş edəcəm. Bu da limondur. Bu mənim lap qeyminlə uyğundur. Bir dəmə, uşaqlar, limon planı gördünüz, qeyminlə eynidir. Bu limon xoşabı olsa da içində nələrsə var? Ona biraz nanə, yaş nanə qatırıq. Bir də limonun, sırf limon. Mən bunları dadacam icazənizlə. Mütləq. Bir kəlmə deyim heç olmasa. Menyuda nə var, Həlmə xanım? Menyumuzda bizim şirin şabalıdlı Təbriz dolmamız var. Təbriz dolmamız? Bəli. Ay, bravo. Təbrizə qucaq dolusu salamı söyləyirəm. Bütöv Azərbaycan namində. Bax, bugün Təbriz dolması hazırlanacaq. Yəni, bizim dolmamız, öz dolmamız, Azərbaycan dolması hazırlanacaq. Təbrizə bunu necə hazırlayırlar? Qoyun ətidir, quyruqdur. Düyü qatılır, kişmiş, şabalıd, duz, istiyot, sarı kök, darçın və bişəndə ona doşab əlavə edəcəyik. Buna nə deyirlər orada? Palva deyirlər?
Yox, balva supdur. Balva şorbadır. Buna, balva şorbadır. Buna elə bu yeməkdir. Kələm dolmasıdır. Elə kələm dolmasıdır. Bəli, kələm dolmasıdır. Bir də əmək köməci dolması pişirəcəyik. Nə donuşdu? Əmək köməcidən dolma. Bəli, bəli. Çox yağlı, çox qəşəng yarpaqları var əmək köməcinin. Ondan dolma hazırlayacağıq bu günləri. Əlasız, əmən köməncədən dolmanı birinci dəfədə işitdim. Bu hansı mətbəxtdir? Bizim mətbəxtdir mi? Bizim mətbəxtdir. Bəzi zonalarda da pişirirlər, bizdə də var. Çünki çox xeyirli bir şeydir əmən köməncə. Ancaq mən bunu bilirəm, bildiyim qədərlə bəzən qutabların içinə əlavə edirlər. Qutaba da olur, balvaya da olur, dolğuya da vururlar. Çox yağlı bir onun yarpaqları var. Hətta onun yarpaqlarını qaynadıb öskürəyə də. Xeyri var. Ümumiyyətlə, bəli, öskürəyə, hətta vannalarda belə istifadə edirlər, soğuk dəymə vannalarında belə istifadə edirlər. Yəni, təbabətdə çox istifadə olunur. Bugün də yeməyini hazırlayacaq. Lassız. Sonra nə var? Sonra da balva şorbamız var. Balva, o nədir? Balva nədir ki? Yenə də həmin bu balvadan istifadə edirik. Əmək köməcindən istifadə edirik, göyərtilərdir, düyüdür. Yəni, hazırlayanda Allah qoysa, bir də qutabdır. Qutabıdır, yəni ləvəngi qutabıdır, bir də şabalıt qutabıdır. Ləvəngi qutabı və şabı? Bəli. Bu harada bişir? Bu ancaq xanadan etno restoranında. Yəni bizim mətbəxdə varmı bu, yoxsa yenilikdir gətirmişsiniz? Bizdə yenilikdir. Yenilikdir. Əla, demək dünənləri öyrəndim ki, suş eləyirlər, onu deyirlər astara sayağı, masal sayağı, cənub sayağı. Ləvəngidən, ləvəngi suşisi. Bugün də eşitdik ki, ləvəngidən qutab da hazırlanır. Bax belə. Bəyəfəndini tanıyaq. Biz sizi tanıyaq da tanıyaq. Tanış olaq. Utandı keçdi o tərəfə. Tanış olaq. Emil, xoş gəlmişsiniz. Neçə yaşınız var? Subay deyiləm, amma sadəcə olaraq da soğuşuram. Emil, adı Emildir, 30 yaşı var, subaydır. Qızlar ekran qarşısına. Evdə yemək bişirəcəksiniz? Çünki xanımların birinci sualı o olacaq ki, evdə yemək bişirəcəksə baxaq, bişirməyəcəksə baxmayaq. Bişirəcəksiniz, inşallah. Evdə anaya kömək edirsiniz? Nə gözəl, birinci aşbazı keçirdim ki, evdə anasına kömək edir. Çünki hamısı deyir ki, mənim işim başımdan aşır, çatdıra bilmərəm, neyini bilmərəm, siz kömək edirsiniz. Ən yaxşı hazırladığınız yemək hansıdır? Ən yaxşı hazırladığımız yemək aşdır, şüt pulov. Şüt pulov. Ən pis hazırladığınız yemək hazırdır. Hələ ki, yoxdur. Nə yaxşı, nə yaxşı. Qızlar o zaman pulovu çox yaxşı hazırlayır bizim Emil bəy. Bugün də kömək edəcək xanımıza. İkiniz bir yerdə əl birliyindən sizə uğurlar dilirəm. Mən dostlarımızdan danışacağım. Sonra sizin o xoşablarınızdan dadıb deyəcəm ki, xoşab hazırlayabilirsiniz deyə yəqin ki, əsas məsələ odur. Və təbii ki, baş sponsorumuz olan Möcüzə yağlarına dərin təşəkkürümüzü bildiririk. Möcüzə, kərə ləzzəti, kərə qoxulu, günə baxan və qaraqdalı yağlar. Bütün mağazalarda var, çox rahatlıqla əldə edə biləcəyiniz bir yağdır və nəsası odur ki, yeməklərinizi kərə ləzzəti gətirir, kərə qoxusu gətirir, o köhnə dadı təamı hiss edirik, amma eyni anda duru yağdan istifadə imkanı yaradır bizə. Rəngindən tərkibi bəllidir, keyfiyyəti bəllidir. Bu yağlardan istifadə zamanı mədənizdə köp və qıcqırma halları baş vermir və nəsası odur ki, A və Y vitamini ilə zəngin olan bu yağlardan istifadə zamanı görəcəksiniz ki, xolesterin nədir? Yoxdur, heç yoxdur, özü sıfıra bərabərdir. Digər bir dostumuz, uşaqların və böyüklərin hər birimizin sevimlisi olan Nesquik-dir. Əziz analarımız, övladlarınıza özlərini xoşbəxt, sağlam və enerjili hiss etməyə imkan yaradın. Bu, sadəcə şokoladlı, südlü içki deyil, bu Nesquik-dir. Həm də Optistart formulu ilə əlavəlidir. Optistart formulu ilə Nesquik südün faydasını vitamin və minerallarla daha da zənginləşdirdi. Optistartın tərkibində D vitamini var, hansı ki, uşaqların normal artım və sümük inkişafı üçün çox zərur edir. Optistartın tərkibində dəmir var, bu normal idraki inkişafı öz tövbəsini verir. Sink isə immun sisteminin normal fəaliyyətini gücləndirir. Unutmuruq ki, düzgün başlanğıcı ilə uşaqlar hər bir şeyə nail ola bilər. Elə isə düzgün başlanğıcı siz övladlarınız üçün yaradın, əziz anılarımız, yəni Nesquik ilə yaradın. Təşəkkürlər, Nesquik. Digər bir təşəkkürümüz gedir. Kimə? Fratelliyəm. Təbii ki, Global Food Service MMC-nin brendi olan Fratelli məhsulları ilə tanış olaq. Birlikdə Fratelli düyülərindən danışaq, hansı ki, yerli məhsul olub Azərbaycanda yetişdirilir, emal edilir. Ətirli uzun düyü olan haşımı düyüsündən xüsusi qeyd etmək lazım. Çünki biz plovu aşı sevən millətik, plovu sevən millətik. Elə isə uzun düyülərindən haşımı düyüsündən çox rahatlıqla plovlar hazırlaya bilərsiniz. Uzun və yumru düyü çeşidləri ilə yanaşı sizlərin istəyi ilə
tələbatı ilə artıq qara düyülər də istehsal olundu. Hansı ki, yerli istehsaldır. Tərkibində heç bir qatqı olmadığından düyünün ətirini qaynayanda artıq sözün əsr mənasında düy ətiri gəlir. Yoxsa digərləri kimi ətirləndiricilərdən istifadə olunmur. Fratelli makaronları isə heç bir qatqı olmadan sırf makaron texnologiyası ilə hazırlanır. Fratelli brendi ilə 13 çeşiddə makaron alıcılara təqdim olunur. Burada çox gözəl makaronlar var, hansı ki, xırda şorbalarda çox uğurlu bir nəticə əldə edə bilərsiniz. Həm ulduz şəklində var, rəqəmlər var, hərflər var. Uşaqlar sevindirərək, əyləndirərək, sevdirərək şorbaları sevdirə bilərsiniz. Həm də öyrədərək təbii ki, həmin hərflərlə, rəqəmlərlə öyrədərək şorbaları sevdirə bilərsiniz övladlarınıza. Fratelli çayı isə bu bir başqadır, bu bir, deyərdim ki, sözün əsl mənasında xeyirli bir məhsuldur. Çünki Astara rayonunun çay plantasiyalarından yığılır, çay yarpaqlarından hazırlanır və heç bir əlavə qatqısı yoxdur. Ətirləndiricilərdən istifadə olunmur. Buna görə də sözün əsl mənasında çaydan alacağınız xeyiri, vitaminləri, faydanı rahatlıqla məhz Fratelli çaylarından əldə edə bilərsiniz. 20 dəqiqə ərzində dəmlənir və ətirindən də ləzzət alırsınız. Ətir ətirləndiricilər deyil, bir daha söylərim, sözün əsl mənasında çay ətirindən gedir söhbət. Fratelli məhsullarını şəhərin bütün marketlərindən soruşa bilərsiniz. Qaynarx 055-255-49-55. Təşəkkürlər, Fratelli. Digər bir təşəkkürlərimiz gedir. Yenə çox sevimlimiz olan və hər zaman bizimlə birlikdə olan, biz də bundan qürur duyuruq, onlar da bizimlə birlikdə qürur duyurlar bizdən. Çünki Happy Home mağazalar şəbəkəsindən gedir söhbət. Sözün əsl mənasında təmiz farfordan hazırlanır. Buna görə də sağlamlığımızın qayğısına qalır. Solmayan rəng tonları ilə, uzun ömürlüyü ilə, isti soyuğa davamlılığı ilə cibinizin də qayğısına qalmış olur. O bir studiyada dəfələrlə göstərmişəm, amma burada bilməm, işığın düşməsi necədir ki, mən sizə göstərərdim ki, arxadan barmaqlarınızı göstərəndə, tutanda barmaqlar görünür. Bu, onu göstərir ki, təmiz farfordan hazırlanır və keyfiyyətindən söhbət gedir. Keyfiyyətli məhsul olduğundan. Bakıda yaşayanlar Sədarət Ticaret Mərkəzi Şirniyyat Korpusu 16-17-18-dən əldə edə bilərlər. Gəncə şəhər Şahsmağı Xətay Prospekti 70, yəni DOS 102-dən. Göransda isə Göran Ticaret Mərkəzindən çox rahatlıqla bu məhsulları əldə edə bilərsiniz. Əziz xanımlarımız, qeyd edim ki, bax, mən buradan görürəm, mən bilmirəm, kamera görəcək yoxsa yox, buradan görünür, görür, əla, əla. Demək, buradan çox maraqlı şəkildə çılçıraqları əldə edə bilərsiniz. Qaşıq, çəngəl, bıçaq dəstəri və təbii ki, hər serviz dəstinin öz rənginə uyğun, öz naxışlarına uyğun çox gözəl bakallar, su qrafinləri və güldanlar var. Bax, bunları da rahatlıqla əldə etmək imkanınız var. Deyirik, birbaşa üst duru xarra, Happy Home mağazalar şəbəkəsinə. İndi bir azdan bunlardan da dadıb deyəcək ki, bəh, bunların dadları nədir, görür necə xoşablar hazırlanır. Amma şimdi sizin xoşablarınız məşhurdur, çox məşhurdur. Elə dünən dağa Kərimus da yad eləyirdi. Və Alstor-a dərə təşəkkürümüzü bildirik. Alstor supermarketlər şəbəkəsində nələr var, nələr. Əvvəlcə, qapıdan içəri girəndə, elə bəylər də deyir ki, qapıdan içəri girəndə, ay xanım, bir heç olmasa üzümə gül, o yorğunluğum çıxsın da. Elə mağazaya girəndə də axtarırıq ki, üzümüzə gülən olsun hər bir yerdə. Bax, bu marketlə şəbəkəsində girəndə gülərüz personal sizi qarşılayır və təbii ki, hər yerdə səliqə olduğu kimi səliqə geni qaydalara nəzarət olunur. Burada da çox rahat bir şəkildə düzülüşü var. Girdiniz, nəyi harada istəsəz, belə deyək də artıq hissələrə bölünüb rahat-rahat da əldə edə bilirsiniz bütün məhsulları. Qeyd edim ki, Astor supermarketlə şəbəkəsində bütün məhsullar genik normalara tam olaraq cavab verir. Meyvə tərəvəzdən şirniyyata, quru qidalardan, ev əşyalarına qədər hər bir şeyi məhz Astordan əldə edə bilərsiniz. Ünvanları isə çox rahatdır. Gənclik filialı Nərmanla Brayan Köroğlu Rəhimov küçəsi, yəni Abu Arena ilə üzbüz. Nobel prospektində, Nobel prospekti 189A-da yerləşir və təbii ki, Əzi Aslanovda da var. Xətai rayonu Məhəmməd Hadi küçəsi ev 82-də. Rahatlıqla yaxınlaşın və bütün məhsulları elə Alstordan alın. Təşəkkürlər, Alstor. Qeymə görə dərin təşəkkürümü bildirəm. Hər zaman olduğu kimi mənim seçimim hər zaman onlardan da Senior Store, burada Happy Home deyəcəkdim. Senior Store-dan Vergilər Departamenti, Nərmanovdakı Vergilər Departamentinin həmən yaxınlığında yerləşir. Çox rahat tulumlar, çox rahat geyimlər məhz oradadır. Ayaqqablarıma görə rahatlığını dərin təşəkkürümü bildirəm. Papatiyə bugün inşallah vaxt çatdırsam, Samir, efirdən sonra gələcəm. Yeni ayaqqablar gəlib, onları göstərməyə, tamaşaçılar götürüb göstərməyə. Təşəkkürlər xanım Süleymanovaya və Kərim burada olmasa belə Fayda Tikiş kampaniyasına dərin təşəkkürümüzü bildiririk. Çünki Fayda Tikiş kampaniyasında sözün əsl mənasında şeflər üçün, ümumiyyətlə bütün sahələrin geyimləri sözün əsl mənasında peşəkarcasına hazırlanır. Çiçəklər, çiçəklər. Elnur, hanı mənim sarı çiçəklərim, Elnur? Çiçəklər üçün dərin təşəkkürümüzü bildiririk Edelweiss. Edelweiss həqiqətən də çiçəkləri, çiçək çələngləri bir başqadır. Uzun müddət qalır, çatdırmaları da var.
sadəcə zəng edin, filan kəsin qızına sifariş edin. Hələ dekorlarını demirəm, bax, indi göstərir İslam bizə, çox sağ ol İslam. Əla, evinizdə çox gözəl dekorlar yarada bilərsiniz, məsələn, Elvis vasitəsilə. Təşəkkürlər, Elvis. Siz mənə gözləyirdiniz, mən də sizi gözləyirəm. Aha. Dolmadan başlayırıq birinci. Kələm dolması. Kələm dolmasının. Demək, bax, burada nə qədər ətdir? Məncə, ətlər qarışı burada deyəsən, yoxsa təkcə qoyun ətindədir? Qoyun ətidir, qoyun ətidir. Təkcə qoyun ətidir. Quyruqlu qoyun ətindən istifadə edirik. Aha. Nə qədər ət var orada? Nə qədər ətə, nə qədər şabalıq, soğan? Bir şifahi deyin, zəhmət olmasa onları. Deməli, yarım kilo ətə. Aha. Bir. Yarım kilo ətə. Çünki bəzən elə olur ki, normal bir şeydir, zəif görən insanlar olur, yaxınlaşıb ekrana baxacağını siz dedikcə orada özü üçün qeyd edir, belə qəşən-qəşən. Mən sizə çayda süzdüm burada, rahat-rahat bir hərdən boğazınızı yaşlayıb, əgər həyəcanınız varsa keçsin. Yox, problemdir, pul gətirmişsiniz. Bə, pul gətirmişim, mən hamıya pul var, belə çayınızda pul göndərirəm. Aha, yarım kilo ətə nə qədər soğan? Yarım kilo ətə 100 qram soğan qatırıq. Nə qədər soğan? 100 qram soğan qatırıq. Bunun qırmızı, ax soğan. Ax soğan, mütləqdir ki, ax soğan. Şabalıq da 50 qram. Aha. Düyə 50 qram. Kişmiş, həmçinə 50 qram. Duz, üstiyot, zövqə görə vururuz. Aha. Sarı kök, darçın. Aha. Eyni qaydada. Bir də axırda dediyim kimi doşaba əlavə edəcəyik. O da ki, haradasa bir 40 qrama qədər. Yemək qaşığı ilə deyim, mənə zəhmət olmasa. Harca 15 qaşıqdır. 15 çoxdur. 40 olacaq bu. Qram. Qram olacaq. Aha, 40 qram. Aha, yemək qaşığı ilə neçə ödür? 2, 3, 2, yarım. 4. 4. 4 qaşıq. Aha. Bir də ki, kələm. Aha. Bizə lazım olan kələmin yarpaqlarıdır. Ondakı bir balaca belə kələm götürsək, onu suda pörtürük. Yəni, normal digər kələm dolmalardır. Digər kələm pörtürük, onun buradakı bir zoğları var. Onları çıxartırıq ki, onlar qalın olmasın. Aha. Və salam. Başqa heç bir şey. Qəşəncə bükürük. Aha. Amma bu ətlə hamısını qarışdırırıq mı? Bəli, bəli. Ərzəqlərin hamısını orada qarışdırırıq. Bəli. Siz onu qarışdırın, mən isə bu arada tamaşaçılarımıza sual vermək istəyirəm. Çünki hədiyəni hamı sevir. Hədiyən böyük-kiçik olmaz. Hələ bir bu hədiyə gəlirsə, qidadırsa və bu hədiyə gəlirsə Nuş olsundan, Xəzər televiziyasından onda bax, bax, bax. Kim sevməz ki belə hədiyəni? Hərdən tamaşaçı olmaq istəyirəm, Gülnarə xanım. Hərdən fikirləşəm ki, mən də tamaşaçı olsaydım, zəng eləyərdim, suallara cavab verərdim. Belə isə sualımız belədir, əziz tamaşaçılarımız. Hansı içki uşaqların inkişaf və boy artımı üçün çox faydalıdır? Hansı içki uşaqların inkişaf və boy artımı üçün çox faydalıdır? Çox asan bir sualdır. Zəng edirsiniz 404-3115 nömrəsinə sualımıza doğru cavab verdiyiniz təqdirdə dostlarımızdan hədiyə qazanacaqsınız. Bugün hədiyə verək Nesquik-dən, hə, Gülnarə xanım? Nesquik-dən hədiyə edəcəyik. Odur ki, deyin görək, əziz tamaşaçılarımız, uşaqların boy artımı və sümük inkişafı üçün xeyirli olan o içkinin adı nədir? Çox rahat, asan bir sual. Yox, düyü qaynamayıb. Burada heç bir şey qaynamayıb. Yuxarıdan sual verilir. Qaynamış düyünə istifadə etdiniz? Yox, bu düyü əmək öməcəyiniz üçün deyilir. Bu şorba üçün olan düyüdür. Qaynamamış yumru düyüdən istifadə edirik. Dolma üçün qaynamış. Aha, digər dolma üçündür. Yəni, kələm dolması üçün nə qədər orada darçın əlavə elədiniz? Bir çay qaşığı, hə? Bir çay qaşığı. Bir çay qaşığı darçın, bir çay qaşığı sarı kök, duz istiyot zövqə görə, yarım kilo farşın içərisinə, çəkilmiş ətin içərisinə, daha doğrusu qiymənin içərisinə, 50 qram kişmiş. Şabalıq nə qədər idi? 50 qram idi. 50 qram da şabalıq əlavə elədik. Düyü nə qədər? Gözə yarı? Düyü də ki, 50 qram elə yaxın. Elə, 50 qram da düyü əlavə eləyirik. Sarı kök də bir qaşıq. Bir qaşıq, bir çay qaşığı da sarı kök. Yaxşıca bunu qarışdırırıq və dolmanı pükürük. Dolmanı pükəndə bu dibinin tutmaması üçün neyin illər? Onun çıxartdığım bu zoğlar var. Aha. Onu düzürəm altına. Bizim də əsas kələm dolmamızın yaxşı həm dallı pişməsi üçün bizim daş qazanlarımız var. Hə, bu daş qazanlarınız çox məşhurdur. Biz daş qazanlarda istifadə edirik. O daş qazanlarında yanma olmur? Yox. Dibi yapışması olmur? Yox, olmaz. Və serviziniz də bir başqadır, xüsusi bir serviziniz də var. İnşallah onu da irəliyən dəqiqələrdə göstərəcəyik. İçərisində heç bir yağ əlavə etməyəcək. Yox, yox, çünki öz ətin yağlıdır, həm yağlıdır, həm də ki, quyruq var içində. Aha, şabalıqımız, bəli, qaynamış şabalıqdır. Yəni, normalda belə deyik də, pörtülləri şabalıdır. Aha, o şəkildə qabıqdan təmizləmişdir və 4 hissəyə bölünmüşdür. İndi bu artıq hazırdır. Bükürük dolmaları, altına yığdıq zoğları və üstündən də yaxşı-yaxşı dolmaları yığacaq. Dolmanın bükürüşü də burada biz fərqlidir. Fərqlidir.
Yəni Təbrizdə bu şəkildə bükülür də? Ha, maraqlı gəldi. Təbrizdə demək fərqli bükülür. Baxaq görək. Bura bükəyi yığaq. Kələm ümumiyyətlə xeyirlərini sadalamaqla bitmir. Hələ bildiyim qədərlə bax belə qaynamış kələmi o bəzi yaralar olur, yaraların üzərinə bişmiş soğandı, bişmiş kələmdi qoyurlar və o bütün çirki sorur çıxardır. Ona görə də hələ orqanizmə digər xeyirlərini demirəm yeyildiyi zaman. Amma mən heç kələmi sevmirəm. Günnarə xanım yuxarıda mənə deyir ki, hə, bu arada da sən sevmədiyin yeməkdir kələm. Kələm dolması uzunsu biz görmüşük də, hər dəfə belə bişirir. Amma bu kələm dolması yumru. Bunun 5 dənəsində adam doyar. Bax, belə bir kələm dolması olur. Bunu da belə qabda yox, yəni belə bir qabda yiyilir. 2 ya 3 dənə dolma, bir də ki, suyunu. Bunun özəlliyi budur. Demək, gördük, bu kələm dolmaları böyük olur. Bəli. Gedək, gedək. Yaxşıdır, təmbəlkarıdır. Normalda biz kələm dolmasının təmbəlkarı deyirik, yəni bükülməsinə görə də, yarpaq dolmasını incə-incə bükmək lazımdır, bu böyük-böyük. İni təsəvvür edin ki, bu ümumiyyətlə də elə 2 dəqiqənin içində hazırladın, getdi. Bir də bildiyim qədərli ümumiyyətlə Təbrizdə də əti çox üstünlük vermirlər, ət az istifadə olunur, onlar daha çox göyət yiyən, bəli, düyüyə çox üstünlük verirlər, onlarda da əti çox yeyilmir türklərdəki kimi, amma bu kələm dolmasını yaxşı bunlar bu qədər. Nəzərə alsaq ki, içinə gedən şabalıdır, düyüdür, bir çox ingredientlər var. Yəqin ki, onlara görə. Həm də bu belə içinə pükülüşdə belə bir yemək ancaq bizim xanədən etno restoranımızda var. Yəni, onu heç yerdə gev yiyə bilməzsiniz. Təbrizə geçək, yiyə bilməyəcəyik belə dolma. Siz əvvəlcə gəlin, biz də yiyək. Təbrizdə olmasınsa geçək, belə yiyəcəyik de, inşallah. İnşallah. İnşallah, gələrik. Niyə gəlmirik? Etno restoranına da gələrik. Əslində olmuşam, mən dəfələrlə xanadında olmuşam. Bir dəfə də gedərik ora. Yenə gedərik. Siz dəvət edin, tək ki, biz gələk. İnşallah, buyurun, nə vaxt istəyirsiniz, gəlin. Emil, gəl görümə, gəl bu tərəfə. Gəl, gəl, səninlə bir söhbət edək. Gəl görüm. Niyə mikrofonu yoxdur bunun? Gəl görüm, gəl mənim yanımda deyən. İndi de görək, utanır da danışmağa. Onun hazırlanması necədir? Deyirsən ki, belə qəşəyə xoşablar hazırlayam. Mən bunu görməmişəm, hazırlanmışam. Onu görüm. Ha, deyin, yaxşı. Deyin, mən də bundan başlayayım, görüm indi necədir. Neçə dənə limondur. Aha. Neçə dənə limon, nə qədər? Məsəl üçün, 10 dənə limona, 1 dənə apelsindir. 10 limon, sarı limondan gedir, yoxsa layımdan gedir söhbət? Adil sarı limondan. Aha, siz danışın, mən içim. Demə, sarı limondur, 1 də apelsindir. Bir də biraz rindi, misibət bir şey. Reklamdan sonra deyəcəm nə idi. Qaldığımız yerdən davam edirik. Nə idi bunun içindəki? Deməli limon, 10 dənə limon. Bayaq bir stəkandı dibində saxlamışam, efirdə görüntü üçün. Limon bir daha bilsin. 10 limonu nə inirik? Heç nə, belə qabıqlı formada, prosesi zebra şəklində doğrayırıq onu. Qabığında elə bir belə kocurasını saxlayırıq. Onu çəkirik maşında, üstünə apilsin. Portağal da o şəkildə soyuruq. Bəs bunun tumları ara getdi? Tumları elə içində belə qarışıq. Başqa nə inədik? Ay, oğul, içində nanə var, şəkər tozu var, su var. Duz, nanədir, bir də pisok, başqa içində yox. Su yoxdur? Bir də su da, əlbəttə orada. Nə qədər su? 10 limona nə qədər su? Məsəl üçün, 10 limona haradasa bir... 4 stakan, 5 stakan su eləmək olar. Yəni, o qatdıqca dadına baxırsan. Emil, sizə bir söz deyim. Get düz qabağa. Çünki çox şey gizlətdiniz. Aşbazlar əgər bir şey gizlədirlərsə içində, demək ki, onda yaxşı olacaq, əl olacaq. Bu arada dedim ki, çox dadlıydı. Həqiqətən, mən bayaq zarafat eləyirdim. Bir içki var, adını çəkməyəcəm. Həmin içkinin eyni tamını verir, eynən həmin tamı verir. Sadəcə olaraq bu daha, belə deyək ki, təbii yoldan hazırlanmış. Çox gözəldir. Çox sağ olun. O birini nə bilmirsiniz, hə? Mən təzən gəlib soruşacağım orada. Bu arada dolmanın tərkibini bir daha xatırladaq. Daha sonra Həlmə xanım, yığaq qazana. Quzu əti quyruğundan soğan qatılmış, duz, istiyot. 500 qram ətə, 2 soğan. Soğanı baxır da. Böyüklüyünə baxılır. 2-3 dənə. Aha, bir ədəd soğan olsun. Daha sonra...
quyruq, bir çay qaşığı, bir çay qaşığı sarı kök, bir çay qaşığı darçın, duz istiyot zövqə görə, düyü, şabalıt, bir də kişmiş. Kişmiş, bir də birini gizlətmişsiniz, birini gizlətmişsiniz, Səlimə xanım, noxud. Əmək öməci içindir o. Əmən köməncə üçün də. O əmək köməncə üçün də. Əmən köməncə üçün də. Bunları bükdük, yığırıq qazanın içərisinə. Daş qazanın içərisinə. Yoxdur, adı qazanda eləyəcəsən özüm. Daş qazan bu sırf onlara xasdır, onlara məhsusdur. Bəli, xanədən etnorestoranı. Bütün yeməklərin hamısı daş qazanlarda hazırlanır. Onun üçün, yəni bu onlara xasdır. Daş qazanınız yoxdursa, adı bir qazanda qoyacaqsınız bişməyə. Altı hissədən yığırıq onun zoğlarını. Olmazsa birdən zoğ azlıq olarsa, kimisi böyük qazandı, özlərindən yığa bilərlər də. Balaca bir nəlbəki, yəni nimçə çevirmək olar altına ki, altı tutmamaq üçün. Balaca nimçədə çevirmək olar. Olar. Bunları yaxşı-yaxşı üst-üstə yığırıq, su yəqin əlavə eləyəcək içərisində. Nə qədər su? Dolmanın üstünə qədər. Dolma tutana qədər su əlavə eləyəcək. Bəlkə mən çox bilmiyəcə bu sualı verirəm, nə qədər su. Sadəcə olaraq nəzər alan ki, mən kələm dolması bişirmirəm, yemirəm. Ona görə də xəbərim yoxdur bunun nə qədər su tökürlər. Deməli, digər dolmalarda kimin üstünə çıxana kimi? Bəli. Bunun üstünə nimçə çevirəcəksiniz, yoxsa? Çeviricik, yəni özü tutana qədər nimçədə çeviricik. Üstünə su, biraz qaynayandan sonra doşabını əlavə eləyəcək. Doşabını əlavə eləyəcək. Mən sizə uğurlar diləyirəm və keçid alırıq. Var mı tamaşaçıqda? Telefon xəttə tamaşaçımız var mı? 404-3115 nömrəsində zəng edin, söyləyin görək. Uşaqların sümük inkişafı və boy artımı üçün köməklik edən o içkinin adı nədir? Bax belə, nə köməklik edir? 404-3115 nömrəsində zəng edin, söyləyin və bizdən hədiyə, daha doğrusu nuş olsundan hədiyə qazanmış olacaqsınız. Ülviyə xanım. Salam, Səlma xanım. Salam, hər vaxtınız xeyir olsun. Necəsiniz? Təşəkkür edirəm, siz necəsiniz? Təşəkkür edirəm. Ülviyə xanım, neçə yaşınız var? Mənim yaşım 30 yaşım var. Maşallah, qız, məndən cavan görünürsən. Ülviyə xanım, çox gənc səsiniz var və çox pozitivsiniz. Təşəkkür edirəm. O səsi mən sizdən alıram. Sizin səsinizin gözəlliyi sizdən. Can, təşəkkür edirəm. Ülviyə xanım, nahara nə hazırlamışsınız? Nahara yarpaq hazırlamışam. Of, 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 təzə yarpaqdan. Bəli, tədə tələ yarpağından buyurub, onağınız ola bilərsiniz. Ay, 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 necə gələrdim, necə gələrdim. Ülviyə xan, neçə övladınız var? Var mı övladınız? Bəli, bir qızım var, Ayşə xanım, Ayşə adadır. Allah saxlasın. Allah saxlasın. Onun yəqin inkişafı üçün bir çox qidalardan istifadə edirsiniz. Amma mənim verdiyim sual, bax, o körpə uşaqlar üçün deyil, ha. Yəni, birdən deyərsiniz ki, uşağıma nə verəmsə odur. Sizcə nədir bu, nə ola bilər? Bir azacıq böyük uşaqlar üçün, artıca 3, 4, 5 yaşında uşaqlar üçün. Məncə bu, ancaq bizim yeganə seçimimiz olan, dadını özümün doya bilmədiyim, eskuy. Dadını bilməmsiniz? Dadını doya bilmədiyim özümün. Hə, təşəkkür edirəm zənginiz üçün. Təbii ki, qalibsiniz. Gəlib aparacaqsınız, bax, məncə hələ o uşaq böyüyənə kimi özünüz içərsiniz. Uşaqlığınızı yadınıza salarsınız. O vaxtda mənim yadımda da Azərbaycanda çox az tapılırdı bizim uşaqlıq dövrümüzdə Nesquik. Ancaq xarici ölkələrdən gətirirdilər. Atam arası səfər eləyəndə mütləq bizi özü bunlardan yox, o böyük qablar ki, Nesquik var, onlardan gətirirdi, biz onlardan içirdik. Və bugün də doğrudan da həmin datam, həmin keyfiyyəti qoruyub saxlamaqda əksinə vitaminləri artıb, tərkibində o südün vitaminlərini artırmaq üçün, inkişafı artırmaq üçün əlavələri var. Nesquik həqiqətən də hər zaman nömrə birdir. Odur ki, əldə edəcəksiniz və övladlarınızın sümük inkişafı üçün, boy artımı üçün Nesquikdən çox rahatlıqla, can rahatlığı ilə istifadə edə bilərsiniz. Təşəkkürlər zənginiz üçün. İrəliyən dəqiqələrdə daha bir sualımız olacaq, amma nədir sualımız irəliyən dəqiqələrdə təbii ki, biləcək. Hələ isə gedir ki, mətbəxə Həlmə xanımın yanına. Həlmə xanım, oğlumuz gizlətdi bir çox şeyləri. O xoşabın bir dəsturunu deyin ki, bizdə, məsələn, mən evdə bugün gedib onun sözün nəsil mənası belə ləzzətlə, həzlə hazırlayıram. Çünki əminəm ki, hansı qonağın qarşısına qoysan, ondan razı qalacaq. Hələ evdəkiləri demirəm. 10 ədəd limon. 10 ədəd limon, nanə, yaş nanə. Bir dəqiqə, 10 ədəd limon qabığını soyuruq. Qabığından istifadə eləməyəcəyik. Qabığı üstündə qalmalıdır. Yəni, tam qabığı soyulmamaq şərti ilə. Onun öz qabığın da öz dadı var. Öz yəni vitamini var. Saxlasaq olmaz, niyə soyuruq onu da orada? Yox, biraz acılığı daha çox olar. Acılığı daha çox olar. Ona görə biraz soyuruq. Ya da ki, 5-ini soyuq, 5-i qalsın. Olur mu? Olar, amma o soxum, yəni çəkən maşın biraz şey olur da, yəni... Çəkməyi də biraz problem olmamaqdan ötürü. Yəni, hələ soyuruq, bir də nanə. Neçə dəstə nanə? Bir? Yox, dəstə çoxdur. Yəni, 10 dənə limona yarım dəstə nanəni atırıq.
çəkirik. Yəni nanə atdıqdan da sonra limonlarımızdan saxlayıb əlavə eləyirik ki, nanə təmiz getsin. Çəkə maşından tamamilə təmizlənsin. Aha. Bir apelsin. Bir portağal, bunu da soyuruq. Portağal. Bunu da soyuruq. Bunu daha biraz çox soyuruq. Çünki portağalın qabığı daha qalındır, daha yəni acılığı çox olur. Bunu da soyuruq, onu da dalıcan əlavə edirik. O əlavəyə bir balona, bir baloncun, 3 litrli baloncun 300 qram şəkər tozu. Yəni, limon turşu olduğuna görə 300 qram vururuq. İstəkanla nə qədər elir bu? Hə, istəkanla bir istəkan yarım. Bir istəkan yarım, şəkər tozu əlavə elədik. Əlavə edirik və bir də ki, su, yəni qaynadılmış, soyudulmuş su. Adi suya əlavə edirik. Yəni, şəkər tozunun içində tam həll olur mu? Hə, olur. Olur. Və hazırdır. Və hazırdır. Bunu nədənsə süzməyə ehtiyac var əçəkən maşından sonra? Yox, heç əçəkən maşın yox, su. Aa, soq çəkəndən üzr istəyirəm. Soq çəkən maşından çəkəndən sonra heç nə süzməyə ehtiyac yoxdur. Çünki içində belə məti hiss olunur. Superdir, sözün əsrlərinə sonra çox da asandır. Yəni, bu yenə də deyim ki, başqa bir restoranlarda yoxdur. Yəni, buna ancaq bizim xanadan etno restoranında gəlib içə bilərsiniz. Əladır, həqiqətən evdə də hazırlaya bilərsiniz. Kimsə bacarmırsa, ümumiyyətlə, bilək deyək də, o xanlıqlarda oturub bir yemək istəyirsinizsə, xanlara layiq bir şəkildə qarşılanmaq istəyirsə, xanadana gedəcəksiniz. Onun özünün bölmələri var, xanlıqlar ayrılıb. Həmin xanlıqlara uyğun geyimlərdə sizlərə təklif olunur. İstəsəz həmin geyimdən də geyinib əyləşə bilərsiniz. Hətta yerdən oturmaq üçün yerləri də var. Çox mükəmməldir də oradan da getməyə dəyər. Yeməklər də o şəkildə. Bəli, hər xanlığın özünün yeməyi olur. Düzdür. Xanadan etno restoranımızda bizim xanadan kebabımız var. Yəni, o heç bir restoranda elə bir kebab yoxdur. Nəyini, indi onu çəkmək üçün, onu dadmaq üçün gərək çəkmişəm. Necə məsləhətdir? Ya, deməli, biz oraya onda çəkilçə gəlməliyik o xanadan kebabını. Bəli, bizim orada yarpaq lülə dolmamız var. Aha, bunu bilirəm, Tahir müəllimin təşəbbüsü ilə həyata keçirilib bu. Bəli. Yəni, Azərbaycanın qədim milli yeməklərindən ancaq xanadan etno restoranı. Və ümumiyyətlə, Azərbaycanı tanımağa gələn qonaqlar ki olur, bəzən qonaqlarımız olur. Həqiqətən Azərbaycan mətbəxini sözün əsr mənasında layiqincə tanıtdıran, təmsil edən, təbliğ edən sizə xanadan etno restoranına aparmağa dəyər qonaqları. Çünki Qarabağ, məsələn, Qarabağ xanadanlığında oturub, xanlığında oturub Qarabağa məxsus yeməkləri yeyirsiniz. Şəki xanlığında oturub Şəkiyə məxsus yeməkləri yeyirsiniz. Bu şəkildə çox mükəmməl həqiqətən tərtib olunur. İndi nə hazırlayırıq? İndi əmək əməci dolmasını hazırlayırıq. Ona da göyərtlərimizi Emin doğrayır. Emil burada necə sakit deyanıb, sən necə sakit? Heç elə bil ki, bayaqdan reklam arasında danışan oğlan deyil. Onun da içərisində dağ keşnişi, keşniş, şüyüd və quru nanə. Ətə əlavə olunacaq, o da pükülecək. İndi bunu da əlavə edək. Emil, gəl, sən də pükdə görək də, nə olar, nə bacarırsan. Əti gətir. Ona görə 30 yaşın var, evlənməm. Sənə elə bir dili var, ağzı yoxdur bu oğlanın. Biraz aktiv ol. Qoy xanımlar da görsünlər, sən nə bacarırsan. Hə, Həlmə xanım, siz belə öyrətmişsiniz ki, sakit ol. Yox, yox. Yəni, onun təbiəti belədir. O işlə də belədir, işlə də belədir. Yəni, sırf o işlə məşğuldur. O danışmır, ancaq iş görür. Saat neçədə neçə işdə olursan, Emin? Saat 9-dan 7-yəcən, 8-yəcən. Ay, oğlana görə qız tapa bilmirsən də. 7-dən, 8-dən sonra sən haradan qız tapacaqsan ki? Yəni, Emin eləsin də bunu. Eləsin, eləsin, bir baxaq görür, o nə bacarır. Hamısını, hamısını. Aha, əti yaxşı-yaxşı əlavə eləyirik. Emin, neçə ildə bu işlə məşğul olursunuz? Açığı, bəli, təzə başlamışım. Təzə başlamışım. Bir ilə yaxındır. Nə oldu, necə oldu ki, belə qərara gəldiniz ki, mən gedim aşbaz olum? Nə biləm, nə tərs o, görürəm ki, çox yaxşı sənətdir. Həm də ki, az qalmayasın. Tək olsun da belə az qalmayasın. Özün özünü pişirə bilərsin. Əla. Çörəyi olan sənətdir, çörəyli bir işdir. Həlmə xanım, siz neçə ildir bu işlə məşğulsunuz? 7 ildən çoxdur. 7 ildən çoxdur. Özünüz hansı bölgədənsiniz? Hansı bölgənin yeməklərini belə deyək də, indi kimi hazırlayırdı, sonra dizi qoyub bütün Azərbaycanın mətbəxini hazırlayır? Yox, hamısından xoşum gəlir. Hamından dadıram, hə, hamından da hazırlayıram, bəli. Yoxsa yox, irəliyən dəqiqlərdə danışacaq digər xoşab haqqında ki... Əmək əməci dolmasına, yəni bişirilmiş düyü qatmaq məsləhətdir. Bəli, yumru deyil. Niyə? Çünki onun yarpağı o qədər zərifdir, həm də yağlıdır. Ona görə məhz bişmiş düyü qatırıq. Yəni çatdıra bilməz, onu bişirməyə cırlar. Bəli. Həm düyülər orada pişib açılanda, onu cıra bilər. Ona görə yumru düyü. Nə qədər yumru düyü olacaq? İni, 20 qram.
Aha. Bir qaşıq tuz. Bir qaşıq da, bir yemək qaşığı da hardasa. Sən qarışdır, ver mənə. Əlavə eləyirik ora pişmiş düyü və duzunu, istiyotunu, noxud. Pişmiş noxud əlavə olur. Pişmiş noxud əlavə olur. Bu para noxud olmalıdır, yoxsa bildiyimiz noxud? Yox, bişirilib biraz əzilsə daha yaxşı olar. Ha, əzilsə daha yaxşı olar. Bir də nanə. Nanə qurusu. Deməli, keşniş şüyüt, nanə qurusu, qiymə, pişmiş noxud, pişmiş və əzilmiş noxud, pişmiş düyü. Başqa içində nə var? Başqa heç nə. Başqa heç bir şey yoxdur. Heç nə. Ətə qatdığımız yox, yox. Heç nə. Duz, istiyot, soğan, ət, quyruqlu, yəni ət. Bir də ki, göyərtilərimizdir, bir də bişmiş düyü. Və salam. Əla, super. Sadə bir şəkildə bükəcək, bu yəqin çox balaca-balaca olacaq. Demək, Azərbaycanda iki növ dolma var, yarpaq dolmasından gedir söhbət. Tənək dolması var, 200-dən çox dolmamız var. Nə danışırsın? Bəli, 200-dən çox dolmamız var. Günlərə neçə növünü hazırlayırsan evdə, əzizim? Aha. Aha, badımca pomidor dolması, maksimum pip dolması, 5, normal xanımların bildiyi 5 dolma, 5 çeşid dolma. Həlmə xanım deyir, 200 çeşidli dolmamız var imiş bizim. Aha, heyvə dolması var? Var. Tut dolması, mən bunu bilmirdim. Lobya yarpağından. Ha, mən bunu bilmirdim. Lobya yarpağından da dolma var imiş. O yarpaqlara görə dəyişir. Həli. Yarpaqlara görə dəyişir. Hansı meyvənin yarpağından onu deləmək olmaz? Acı olan. Acı olanlardan. Heyvə yarpağından olar. Mən bir şey soruşacağım. Qozun yarpağından hansının var mı dolma? Acıdır. Acıdır olar. Hə, deyir, acıdır yuxarıda. Onda mənim... Onda mənim gördüyüm başqa bir şey olub. Mən Qəbələ bölgəsində gördüm. Bankalarda hazır bükülmüş pip imiş. Pip olar. Pip. Çünki qoz ağacının yarpaqlarını oxşuyurdu. Fıstıq yarpağının ağacıdır o. Fıstıq. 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 Lapan yarpağı nədir? Yuxarıdan o nədir? Lapan yarpağı. Bax, görün nə qədər dolmalarımız almış. Gəlin bir gün belə eləyək də dolmalar günü eləyək. Yoxsa olub deyəsən keçirilib, Akərimiz orada iştirak eləyib. Dərəcəsini artırır mı? Dərəcəsini artıraq, dolmamız tez bişsin. Neçə dəqiqə təqribə hazır olacaq? Bu qazanlarda özü daha tez bişir. Ümumiyyətlə, bütün yeməklər. Öz istiliklər var bu qazanlar. Aha, istiliyin saxlı tərkibində ona görə də daha tez bişir. Mən maksimum dərəcə verirəm o zaman. 7 olsun 7. Və pip dolma, daha doğrusu əmək öməncədən. Əmək öməncədə olmasın. O, bu saatlər aparar. Bu necə tənbəlkarı idisa, o da tam əksidir. Xırda-xırda büküləcək. Bundan səhərə kimi bükmək lazımdır. Saxsı qabımızdan ver. Dördkünç şəkildə bükülür. Sabaha qədər bundan bük ki, hazır olsun. Laf düşbərə məsələsinə döndü bu, xırda-xırda. Bakı düşbərəsi. Hə, Bakı düşbərəsi. Bir qaşığın içəsi yerləşər. Baxır o düşbəriyə. Aha, bir də Həlmə xanım, xayiş eləyəcəyəm, artıq söyləyək ki, digər bizim xoşabımızın tərkibini, yəni söhbət bu xoşabdan gedir. Reyhan. Reyhan xoşabından. Nə var bunun tərkibində deyək? Ancaq reyhandır, yoğulur, təmizlənir. Neçə dəstəyə, neçə litr su gedəcək? Çox gözəl rəngi var, çox mükəmmel rəngi var. Haradasa, iki dəstə reyhana. İki dəstə reyhan. Bir balonla. Balonun özünə qədərliyində qaynar su tökülür, ağzı bağlanılır. Bir qədər qaldıqdan sonra o rəngini təmiz rəng alındıqdan sonra ona içindəki reyhanlarını təbii ki götürürük, ora pesok əlavə edirik, dediyim kimi. Bir də ki, limon duzu. Limon duzu nə qədər? Limon duzu olmasa limon özün daha yaxşı olar da, yəqin ki. Yoxsa duzu yaxşıdır? Olur, limon da olur. Limon duzu. Bəh, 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 bəh. Mən heç deyim ki, bunu içsəydim, yəni siz deməsəydiniz ki, bu reyhanın hazırlar. Mən fikirləşərdim ki, bu hansı meyvədəndir. Nə reyhanın ətri var, nə qoxusu var. Ay, Həlmə xan, bunun ətirləndirici nəsə vurmuşsunuz buna? Yox, heç nə. Amma reyhan ətri də gəlmir. Sırf reyhandır. Reyhan ətri də gəlmir. Bir litr suya
3 litrli balona, 2 dəstə reyhan, yulur, təmizlənir, tökülür içinə. Qaynar su içinə? Qaynar su üstünə əlavə olunur, ağzı bağlanır. Bir qədər qalandan sonra təmiz rəngini bıraxır, olur onun rəngi çeynir rəngində. Və onun içinə, haradasa qaşığın ucunda demək olar, limon duzu. O təmiz rəngini də değişir. Rəngini dəyişir, daha rəngin da bu. Rəngini də dəyişir, yəni ki... Şəkər tozu nə qədər idi? Şəkər tozu 300 qram. 300 qram, ay, çox mükəmməldir. Öz də hazırlanması da çox rahat. Qaynatmırsan, bir şey eləmirsən, bir dad, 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 bir bax. Balacaq qazanı gətirir. Bax, gör, mən bir saati danışıram, düz danışıram, yalan danışıram. Düz yalan danışanda, hə, gizlənməyə çıx bu tərəfə. Qoy səni də görsünlər. Məşhur olmağı istəmir, deyir, sonra məni yolda saxlayacaqlar. Deyicilər, filan kəsən, pələng deyir, məşhurdur. Kim görür pələngi, deyir, pələng sənsən, məşhur pələng sənsən. Hə, yolda polislər, gələn qonaqlar hamı bizim pələngimizi tanıyır. Bəli də qazanmışsan. Əlbəttə ki, altında neçə qoymursunuz onu? Yox. Buna ehtiyac yoxdur. Yox, heç də qoymuram. Buna ehtiyac yoxdur. Yox, püktücə yığırıq, dolma. Günarə mən sınağa çəkib. Yuxarıdan deyir ki, get dolma bük, görüm sən dolma bükə bilirsən. Buyurun, gəlin. Get dolma bük, görüm dolma bükə bilirsən. Büküm də, sən üçün dolma da büküm. Bugün bir balamızın ad günüdür. Deyin deyim, yuxarıdan deyin deyim. Qoy yuxarıdan desinlər mənə. Bugün bizim canımız, ciyərimiz, həmkarımız, Zərimənin və Nicatın oğlu Sədatın adı günüdür. 2 yaşı tamam olur. Oturub ekran qarşısında bizi izləyir. Öpürüm onun ton-ton yanaqlarından. Qəşəng dağıdır evi, öz işindədir. Uzun ömür, can sağlığı, Zəriş. Gün o gün olsun, inşallah toğlarını qeyd edək buradan. Söyləyək. Nənələrinin və babalarının adından təbriklər edirik. Kimə təşəkkür edirəm? O mənə təşəkkür edir. Çox sağ olun. Bir daha təbriklər. Bugün sizə yiyib içmək var. Qoxma, tort istəmirəm. Təbriklər bir daha. Adi 4 gün şəkildə bükürük. Amma çox incədir. Çox incədir, çox zərifdir. Deyir ki, sən elədiklərin hamısı dağılacaq. Bax, bax, bax. Heç elə bil, evdə iş görmürük ki. Ya, ət də çox yağlı ətdir. Bir şəndə bunun içində əriməyəcək. Məncə, çox az qalacaq bunun içində. Yəni, öz istədiyi əriyəcək, yenə də qalacaq. İçində qalacaq. Va, valla hə. Amma mən yarpaq dolmasını çox sevirəm. Demək olar ki, yarpaq dolmasına hazırlandı. Günarə xan, eşit. Bizdə 3-4 qazan eyni vaxtda bükülər yarpaq dolması. Bükülər hazır qoyular soyucun buzluğuna. Qonşular üçün yox, buzluğa qoyular. Ki, evə gec gələndə işləyən xanım olanda, ay Ramin, sən haradan biləsən, evdə yemək bişirmirsən, bir şey eləmirsən. Evə gec gələndə, bir işin olanda və yaxud da qonağın gələndə həmən qoyursan qazın üstündə bişir. Hazır. Bəli. Əvvəlcə də hazırlığını görürük. Bizim dolmamız burada nə istəyir bizdən? Emil, deyə işinə məşğul oldu atam. Məsələn, evə dolma bükməliyə. Çox çətindir. Gündə nə qədər bu qədər dolmadan bükürsüz belə? Səbir lazımdır günlərə demişkən. Bizdə pip dolması da var. Pip dolmalarımız da var. Neçə nəfər bükürsüz bu dolmaları? Emin mən ikimiz. İkiniz? İkimiz. Daha sən sözüm yoxdur. Bu verilişdən sonra qızlar elçi düşəcək sizə, Emin. Elçi düşəcəklər, deyəcəklər ki, 7-də çıxır bu oğlan işdən, eyb yox. 7-də kimi gözləyərik. Emini görmək istəyən gedir xanədan etno restoranına. Bugün xanədən reklamı olmadı, sənin reklamın oldu, biləsən. Onda bir dənə bax, ekranda reklamları da görürüm. Amma mən kimi biraz qışqıra-qışqıra, səsim möhkəm çıxdı. Reklamlar. Allaha şükür, səsi çıxdı. Bax belə, artıq üçüncü hissəmizdəyik. Bu dolmamız da artıq hazırdır. Həmən köməncinin yarpağından bükülən dolma da artıq hazırdır. Üzərinə onda digəri kimi bir azacıq su əlavə edib, daha sonra bişməyə qoyuruq və keçirik şorbamıza. Üçüncü yeməyimiz, şorbamız. Siz burada həll edin, istəyirsiniz, mən dostlarımızdan danışım. Daha sonra şorbanı bişirəni birlikdə bişirək, baxaq, görürük.
tərkibinə nələr gedir. Bizim baş sponsorumuz Möcüzə Kərə ləzzətli günəbaxan və qarğıdalı yağlardır. Bilirsiniz ki, bu yağlardan istifadə zamanı mədədə köpürdücü qırmaqları baş vermir. Tərkibindən, rəngi tərkibindən artıq bəllidir. Bütün mağazalarda rahatlıqla tapa biləcəyiniz bir yağdır. 100% deyirəm ki, 100 ailədən 90-ında, 95-ində hətta bu yağlardan istifadə edirlər. Hər bir kəsin seçimi. Çünki kərə ləzzətinə hər birimiz alışmışıq, amma eyni anda da dur yağdan istifadə etmək istəyirik. Çox rahatlıqla baxıb bunların ikisini birlikdə birləşdirən möcüzə yağlarına təşəkkürlər. Əziz analar, övladlarınızı sağlam böyütmək üçün, onların rahat yaşamı üçün, onlara ümumiyyətlə gözəl bir gələcək vəd etmək üçün seçimimizi biz doğru etməliyik. Elə isə seçiminiz Nesquik-dən olsun. Nesquik bizim analarımızın seçimi olub bizim üçün. İndi gərək bu gənc anaların da seçimi elə bizim analarımız kimi, öz analarımız kimi Nesquik-dən olsun. Əziz analar, uşaqlarınız özlərini xoşbəxt, sağlam və enerjili hiss etməyə imkan yaradın. Bax, bu içki sadəcə olaraq südlü və şokoladlı deyil, bu Nesquik-dir. OptiStart formulu ilə Nesquik südün faydasını vitamin və minerallarla daha da zənginləşdirdi. OptiStart-ın tərkibində D vitamini var. Uşaqların normal artım və sümük inkişafı üçün çox zərurlidir bu. OptiStart-ın tərkibində qeyd edim ki, dəmir var. Bax, bu dəmirdə normal idrak inkişafı öz töhfəsini verir. Sinksə immun sistemin normal fəaliyyətini gücləndirir. Unutmuruq ki, düzgün başlanğıcda uşaqlarımız hər şeyə nail ola bilər. O düzgün başlanğıcı isə siz yaradın, əziz analarımız, məhz Nesquik-lə. Təşəkkürlər, Nesquik. Və digər bir təşəkkürümüz gedir bizim Fratelli məhsullarımıza. Global Food Service MMC-nin brendi olan Fratelli məhsullarını sizlərə təqdim edirik. Fratelli brendi adı altında bir çox məhsullarla sizi tanış edəkmi? Edək, bəli. Bax, Fratelli düyülərindən danışaq. Fratelli düyüsü yerli məhsul olub. Azərbaycanda yetişdirilir, emal edilir. Ətirli uzun düyü olan haşımı düyüsünü xüsusilə qeyd etmək lazımdır. Çünki biz plovu çox sevirik və plov hazırlayanda sözün əsl mənasında köhnə plovların dadını hiss etmək istəyirsinizsə. Analarımızın, nənələrimizin yeməklərindən hər zaman dönə-dönə danışırıq və deyirik ki, heç kim mənim nənəm kimi, məsələn, deyək, plov dəmləyə bilməz, anam kimi plov dəmləyə bilməz. Nəzərə alsaq ki, bugünkü düyülərimiz, bugün mağazalarımızda çox məşhur olan o düyülər o zamanlar yox idi. Təbii yetişdirilən düyülər idi. O zaman həmin dadları elə siz də bax bu düyülərdən əldə edə bilərsiniz. Uzun və yumru düyü çeşidləri ilə yanaşı pəhriz düyüləri də var. Qara düyülər də istehsal olunur. Çox rahatlıqla həmin düyülərdən də alıb istifadə edə bilərsiniz. Fratelli makaronları isə heç bir qatqı olmadan sırf makaron texnologiyası ilə hazırlanır. Fratelli brendi ilə 13 çeşidə makaron alıcılara təqdim edilir. Yenə deyəcəm ki, uşaqlığınıza qayıdan şorbalarınızın içərisində necə ki, sizə hərflərlə analarımız necə yazdırırdı bizə adlarımızı. Həm şorbanın əyləncəsini yaşayırdıq, həm hərfləri tanıyırdıq. Bax, eyni şəkildə siz də övladlarınıza keçmişə qayıdaraq, keçmişi gələcəyə, bu gözəl ənənələri gələcəyə apara bilərik məhz Fratelli makaronları ilə. Fratelli çayı Sasır rayonunun çay plantasiyalarından yığılan çay yarpaqlarından hazırlanır. Heç bir əlavə qatqısı yoxdur. Buna görə də orqanizmə çox faydalıdır. 20 dəqiqə ərzində dəmləyirsiniz və sözün əsl mənasında çaydan ləzzət alırsınız. Fratelli məhsullarını şəhərin bütün marketlərindən soruşa bilərsiniz. Qayran xətləri də var 055-255-4955. Təşəkkürlər, Fratelli. Təşəkkürlər Happy Home mağazalar şəbəkəsinə. Ən gözəl sirviz dəstərinin bir ünvanı var, bu da Happy Home mağazalar şəbəkəsidir. Happy Home mağazalar şəbəkəsində bir-birindən gözəl, təmiz farfırdan hazırlanmış, bununla da sağlamlığınızın qayğısına qalan sirviz dəstərini əldə edə bilərsiniz. Çay və yemək sirviz dəstərləri ilə yanaşı, solmayan rəng tonları ilə uzun ömürlüyü ilə, isti soğuğa davamlılığı ilə, bax, gözəl, eyni rəngdə, rənglərə uyğun, eyni naxışlarla bəzədilmiş su qrafinləri və su bakalları da əldə etmə şansınız var. Çəngəl, bıçaq, qaşıq dəstləri də, çılçıraqlar da müxtəlif növ gözəl, yeni dəbə uyğun çılçıraqlar da məhz Happy Home mağazalar şəbəkəsindədir. Ünvanı belədir. Demək, Bakıda Sədarət Ticaret Mərkəzi, Şirniyyat Korpusu 16-17-18, Gəncə Şəhər Şahs Market Prospekti 70, yəni DOS 102, görəndə siz görən ticaret mərkəzindən bu məhsulları çox rahatlıqla əldə edə bilərsiniz. Bir sözlə, Happy Home sizin evlərinizi qurur. Təşəkkürlər, Happy Home. 20-21 may tarixlərində şəhərimizdə Avropanın məşhur şef dənnası olan Aleksandra Masterclass təlimləri təşkil edəcək. Odur ki, telefon nömrələri verirəm. Kimə maraqlıdırsa zəng edin, soruşun. Həmin masterclasslarda iştirak etmə şansınız var. 070-255-2101. Bir daha deyirəm, 070-255-2101. 20-21 may tarixində olacaq bu. Və qeyd edim ki, 5-ci gün, həftənin cümə günü Aleksandra xanım burada masterclass keçəcək.
göstərəcək sizə qənadlar necə hazırlanır, qənd şirniyyatlar və şokolad məhsulları necə hazırlanır. Hamısının burada master klasını sizə elə canlı-canlı göstərəcək. Odur ki, cümə günü bizi izləməyi unutmuşsunuz. Amma kimsə əgər bu master klaslarda iştirak etmək istəyirsə, dediyimiz nömrələrlə əlaqə saxlaya bilər. Təşəkkürlər dostlarımızam. Və təşəkkürlər bizim Həlmə xanıma, Emil bəyə, ki, bugün də bizə gələ çox fərqli yeməkləri, dəsturlarını söylədilər. İndi şorbamızı hazırlayırıq. Nədir bu? Şorbanın adı? Balva şorbası. Balva şorbası. Aha. Hansı bölgəyə xəstu? Bölgə olaraq, hansı bölgəyə xəstu bu yemək? Daha çox Şəki. Şəki. Balva Şəkidə hazırlanır. Aha. Onların baş üstə, onların da işə salaq sobalarımızı və balda şorbası necə hazırlanır deyək? Bu qazan görsən məsələn. Görmür. Ha, bunlar var, işləyir. İşləyir, hər kisi işləyir. Onda biraz sodur, keçmişdir. Hər kisi, baş üstə, hər kisi sona kimi hazır olsun deyə bir azacıq dərəcəsini artıraq. Siz deyin görək, balda şorbası üçün nələr hazırlıq lazımdır bizə? Balda şorbası üçün düyü, yumurta, bir ədəd. Yumurta, pişmiş yoxsa çiğ? Yox, çiğ. Çiğ şəkildə. Bəli, bir ədəd yumurta, un, düyü və göyərtilər. Bir də bizim lavaşanamız var, yəni parça lavaşana. Bunu indi istadacaq. Nə gözəl. Günərə xanım deyir ki, Nisa xanım qaçılmı var, bu şorbanı hazırlayıb, mən onda da atmışam. Çox dadlı şorbadır. Çox dadlı. Yax, soğan eləyirik, yoxsa yox? Yox. Maraqlı, super. Soğanı sevməyən insanlar üçün əladır. Yağımız olacaq, yəni ki, yağı içində atacaq. Yağın içində nəyə atırıq, nə əlavə edirik? Birinci. Su qoyuruq, qaynayır. Göyərtimizi Emin usta doğrayır. Nə göyərtilər var Emin burada? Deməli, soğandır, kəvərdir. Soğanın baş hissəsini istifadə etmirik deyəsən, ancaq qarpaqlarından. Bəli. Əmək öməcəldir. Əmək öməcəldir, bir də turşəyidir. Bir də şom, ispanaq. İspanaq. Nisbətləri deyin, hərəsində nə qədər? Eyni qədər eyni. Eyni qədər, əli qədərlər eyni. Hərəsində doğruyuruq, suyun içində atırıq. Suyun içində atırıq, biraz pörtüləndən sonra on düyüsünü qatırıq və qırağda yumurtanı çalıb, ona biraz un əlavə edirik, bir yumurtanı. Un əlavə edirik və o qaynayandan sonra, tam hazır olandan sonra həmin o yumurtanı əlavə edirik ora. Yumurta pişib üstündə qalır, yoxsa yox? Yox, heç də qalmır. Bu, onun tərbiyəsidir. Türklərdəki o şorbanı tərbiyə eləyirlər, bu da onun tərbiyəsidir. Yəni, yumurta sırf onu yığır. Aha, tərbiyəsi üçün lazım olur. Aha, yığır onu bir yerə və turşunu əlavə edirik. Şöp bu qədər. Yəni, duz da zövqə görə. Allah, nə yaxşı bilir, asan hazır olan bir şeydir. Bir də vaxtımız çatsa, dediniz eləyəcək qutab. Ləvəngi qutabı, bir də şabalı qutabı. İndi deyəcəksiniz ki, vaxtımız çatmır. Necə eləyək, bəlkə iki tərəfli işləyəm, mən istə kömək eləyəm, çatsın vaxtımız. Olar, mən indi bu hazırlayanda Emin usta xəmirdə məşğul olar. Hələ xəmir hazırlanacaq. Yox, hazırdır. Xəmir hazırladı. Aha. Olsun, yəni xanım şorbanı hazırlayan ərəfədə, Emil bu tərəfdə hazırlayacaq bizim qutablarımızı. Nə görünər-görünməz də ki, əslində dəsturunu bilsək, xanımlarımız evdə hazırlayır. Normal bildiyimiz ləvəngini xəmirin içində yığırıq. Bəli. Şabaq, mən yeməmişəm. Yadımda deyil, yəni tadmamışam ləvəngi qutabını. Yedim. Mən yedim, mən çıxım. Ləvəngi qutabını dadmışammış, amma yadımdan çıxıb dadı niyəsə. Yəqin, bilsən Gülnarə niyə yadımdan çıxıb? Aa, qızım, bilsən niyə yadımdan çıxıb? İkinci dəfə yemək istəyirəm, ona görə yadımdan çıxıb. Üstünə vurmadayan görüm. Bir də nə hazırlayacaqdır qızım, maraqlı qutab? Bir də şabalıt. Bir də şabalıt qutabı. Şabalıt qutabı. Şabalıt halvasını dadmışam. Qəbəliyə gedəcəm bir dənə o şabalıt halvasına görə. Keçən dəfə gələn ustalarla dar yadımdan çıxıb. Keçən dəfə gələn ustalar bizə digər studiyamızda bir şabalıt halvası gətirmişlər Gülnarə. Ye, otur ağla ki, bunun içində nə vurmuşsan, Ağı Kərim deməli. İndi şabalıt qutabı. İnşallah. Şabalıtı normal şəkildə xaşladıq, qaynatdıq, əzirik. Sırf şabalıtlar hamısı şirin olmur. Yəni, onların içində şirini də olur, öz dadına məxsusdur. Ona biraz pesok... Ona biraz pesok qatırıq, həmin o şabalıtı pesok qatırıq və nar dənəsi. Yəni, qutab ancaq onunla ibarət. Çox maraqlı bir şeydir. Bu, tamamilə fərqli bir dad olar. Emil, biraz cəld ol. Gətir, bunlar mən doğrum, sən tez halvan... Nədir bu? Qutabı pişir. Qoy, keçin, mən o tərəfə onu doğrayım, o qutabı pişirsin. Mənə laf maraq götürdü ki, görəsən, bu necə dadır. Hə, üçümüz bir yerdə işləyək. Gək, görə kim tez hazırlayır. Bugün mənim işim ancaq bu oğlanla oldu da. Xırda-xırda doğrayım.
sən çayını doldurdun. Çox xırdadır. Sən çayını doldurdun. Həli nəzər alan ki, bu bıçaq mənim bıçağım deyir. Biraz mənə mani olur, çox böyük bıçaqdır. Ay, təşəkkürlər. Hə, yuxarıda qiymət verirlər mənə. Heç olmasa bir alqışdan verin. Bir şey eləyin ki, heç olmasa həvəslənim də. Bax, sizin qutab yeməyiniz üçün gör burada nələr eləyirəm. Ay, təşəkkürlər, təşəkkürlər. Deyən görüm, deyən görüm, təşəkkür edirəm. Çox sağ olun. Hə, bu şəkildə artıq hazırlayırıq bunu. Bu mahnı gələndə Akərimin, Akərimin vallaha, Akərimin yeri məlum. Yox, biz gətirmişik onu, qabıda var idi axı. Bu soğan deyil axı, uşaqlar. Bu soğan da mənə doğradım. Kəvər. Bu kəvərdir. Niyə kəvəri gizlətmişdiniz? Deməliniz, heç içində kəvər var. Görsən, Gülnar, özüm keçməsəydim bura. Yox, dedi. Birinci yana kəvər soğandan başladı. Kəvərdən başladı. Bir kasidi yığınır. Mənə ben çıxır. Oğlan mənə düz deyib, yoxsa yox. Emin, zəhmət olmasa ben çıxır. Biləsən, bu nədir? Hamısını gizlətdi burada, heç nəyə demədi. Ustaların bu adətidir, ümumiyyətlə, bəli. Ustalar hər şeyi demirlər. Dedikləri qədərində bir-iki şey gizlədirlər ki, onların hazırlığı, təbii də, evdə belə qəşəyi hazırlayıb, siz neyin siz restorana gedib? Demək, içərisində bunun kəvəri var. Soğanı var. Kəvərdir, soğandır, ispanaqdır. Əmək öməcinin özüdür. Və turşəngdir. Bir də ispanaq. Dediniz ispanaq. İspanağı dedim, ha. Bir də dağ keşnişi. Dağ keşnişi. Yəni, 7 cür göyərti olmalıdır. Deyirəm, deməmişdim. Emin, sən öbürücü ilə baxırdı. Yox, mən onu evləndirib yola salacağım buradan. Əmimin bir dənə xodmalardır, onu biraz. Əmən köməncləri də doğururuq. Yəqin ki, bunu ancaq yarpaqları doğranır, hə ki, əmən köməncini. Ancaq. Yəni, bunu biz xırda-xırda doğrayırıq, amma elə yer var ki, o bişdikdən sonra onu bir dənə blenderdə eləmək olar. Aha. O daha biraz yumuşaq olur. Amma sırf bunu doğrayırıq biz, xırda-xırda. Eləmə ya, təmiz söndürərsən. Eləmə, eləmə, Səma xanım eləyər, eləmə. Yaxşı. Bugün qutab yeməsən, bişirməsən, Emil, buradan getməyəcəksən, atam. Gəl ona görə qutabını bişir ki... Sən deyəm, mən kündəliyim onu tez. Sən keç. Əl çəkək səndən. Sən bıçağın onu, Emil. Aşbazın bıçağını əlindən almışam. Bilirsən də, aşbazın bıçağını əlindən verməz. Amma mən bugün, Emil, bıçağını əlindən aldım. Onu da verəm. Buyurun. Göyətləriniz hazırdır, Emil bəy. Xəyəmiz gedir, ona görə əski istat gətir, gəl, sal altına bunun, heç yeri gedməsin. Buyurun, Emil bəy. Yaşlı yox. Mən tələbə götürə bilərsiniz ya sizə? Bunları da doğrayım mı? Ehtiyac yox. Ehtiyac yox olur. Sizdə deyəsən, oxlu yoxdur, sizdə katalkadır, hə? Nə axtarırıq, deyin mənə. Oxlo. Oxlo bizdə ancaq budur. Ağa Kərim, haradasın ayağa Kərim? Heç nəyə yerini bilmirəm axı. Məni mətbəxə bıraxmır Ağa Kərim. Deyir ki, sən keçdəyir öz tərəfində deyən. Bu tərəf mənimdir. Tapdı emin. Ha, tapıldı. Görürsünüz, tapıldı. Sən demə var imiş. Qoyub ortaya ki, görək. Hə, gəl Emin, sən bunu neyəcəksən, Seylar? Hələ gözləri, suyumuz qaynasın orada. Su qaynayır, əla. Orada demək vaxtımız var. Suyumuz qaynayır, qaynayandan sonra bu göğərtləri əlavə eləyəcək. Biraz acıq göğərtlər pörtənən kimi düyü, bişmiş düyü. Bişmiş düyü də atmışıq ora. Göğərtini əlavə eləyəcəyik. Göğərti pörtüldü, yumurta hazırlamışıq. Yumurta ilə onu çalışıq. Onu qarışdırıb, üzərinə əlavə eləyir, bitdi. Duzu sötü yerində. Bir də turşu, lavaşını. Bir də onu axırda. Su da açılacaq o. Digər tərəfdə də şabalıt qutabı və ləvəngi qutabı hazırlanır. Bu ləvəngin içi necə hazırlayırıq? Normal bildiyimiz ləvəngi içidir. Ləvəngi zonalar var da necə hazırlanır. Siz necə sınırsınız? Yəni eləsi var ki, soğanı qovurur, qozu qovurur, sonra bunları ət maşınından çəkir.
Amma elə yer var ki, soğanı çəkirik, acılığını çıxartırıq. Sonra qozu çəkib ona əlavə. Biz indi burada soğanı qovurmuşuq. Soğanı qovurmuşuq. Qozu qovurmuşuq. Sonra ət maşınından keçirdi, bəli. Ona lavaşına turşu vurmuşuq. İndi Emin gətirəcək şabalıqla, ləvəngini də Emin çıxart. Belə balaca-balaca olur kündələr. Bəli. Xırda-xırda. Bunda neçəsini yiyirsən doyarandan? Emin, onu da ver. Bunu nədə bişirdik? Tavanın içində mi? Yağda yoxsa? Yəni biz... Sacda. Yenə də deyim, xanədən etno restoranımızda bizdə sacda bişir bu. Sacda bişir. Amma burada evdə məsələn deyək ki, kimdə sac yoxdursa, tavada qızar da bilər. Tavada. Və yaxud da sobada da məncə bişər. Sobada... Yəni... Yox, sobada yox. Şey olmasın da, yağda olmasın deyə. Yox, heç də olmaz. Ancaq tava qoyulsun, yaxsız. Hə, yaxsız tavanın içində bişirdik. Sonra çıxandan sonra yağlamaq olar. Hə, başa düşdüm. Emin, yağımızı da çıxar, başqada. Emin, sən bitir o işi. Orada kifayət qədər soğan var, göyərti var. Məncə ehtiyac yoxdur artıq göyərti. Hə. Siz burada istəyirsiniz, suyumuz qaynadı. Emin, suyumuz qaynadı, bir ona bax, zəhmət olmasa. Biraz qaynar su götürüm. Burada isəm, kündələrimiz çox balaca tutuldu kündələr və bu şəkildə açıldı. Buna qaynar su tök üstünə qədər. Şövqücük. Əlində qaşanan ona əz. Şövqücük. Nədəsin? Şövqü müəllim. Şövqü göstərir, bax, belə balaca-balaca açılıb. Amma biraz qalın deyilmi bu? Açılacaq yəni. Açılacaq. Bəli. Bunu deyini mən göstərmim, tamaşaçılarla, başlar qarşarlar. Aman Allah, 2 dəqiqəmiz var. Tez, 2 dəqiqə ərzində görək nə eləyir. Tez olun, əl birliyi ilə 2 dəqiqə ərzində görək nə çatdırırıq. Siz dəqiqələri sayın, oradan saniyələri sayın. Bax, heç kim ərə gəlməyəcək sənə. Gəl görüm, tez ol bunlardan, açıq tez söz bişirək. Götür, gəl bunun içində, tez ol, Emil. Götürün, gətirin, mən yayın. Son 1 dəqiqəmiz qalıb, tez olun. Haradadır o ləvəngi falan? Şabaltı çıxır. Harada şabaltı çıxar. Hə, ləvəngimiz buradadır. Yeməklərimiz burada hazırdır. Biz keyfi göstərə bilməyəcək ki, onların serviz olunmasını. Amma gəl qazanların içini göstərək. Göstərə bilirsən. Gəl, sən gəl sonra. Qapaq üstüdə axı, elə qəşən hə-hə deyir ki. Yandı əlim, yandı əlim. Burada bu bir. Hop. Xanadan etno restoranına dərin təşəkkürümüzü bildirik. Bir daha söylərim, əgər Azərbaycanı tanımağa gələn qonağınız varsa, mütləq ora aparın. Çünki hər xanlıqda özünə xas yeməklər hazırlanır. Təşəkkürlər gəldiyiniz üçün. Amma qutabı bişirməmiş, dadmamış, heç yana getmirik. Sizə hələlik deyirik, sabah yenidən görüşmək ümidilə. Özünüzə yaxşı baxın.